Azərbaycan Kubokunda yarım final mərhələsinə start verilib. İlk qarşılaşmada Neftçi komandası Qarabağı qəbul edib. Neftçi arenada keçirilən maçda hesab 14-cü dəqiqədə açılıb. Toral Bayramov 11 metrli cərmə zərbəsini dəqiq yerinə yetirib. Yarım saatin tamamında Toral dubl edib. 2-0. Fasilə ərəfəsində fərq 3 topa yüksəlib. Marko Yankovic hədəfi dəqiq nişan alıb. İkisi köhlən atların 3-0 hesablı üstünlüğü ilə yekunlaşıb. İkinci yarıda da hücumlarını davam etdirən Qarabağ 86-cı dəqiqədə 4-cü qolu vurub. Nəriman Axunzadənin topu həm də yekun nəticəni müəyyənləşdirib. Neftçi Qarabağ 0-4. Qeyd edək ki, bu komandalar arasında mərhələnin cavab oyunu aprelin 24-də keçiriləcək. Əlavə edək ki, bu cütün qalibi finalda Zirə-Qəbələ mübarizəsində güclü olan tərəflə qarşılaşacaq.